Hər kəsə salam. Bugünkü mövzumuz müxtəlif mühitlərdə elektrik cərəyanına aid olacaq. Deməli, hansı müxtəlif mühitlər haqqında danışacağıq? Metallarda elektrik cərəyanı, elektrolitlərdə, qazlarda, vakumda və yarımkeçiricilərdə elektrik cərəyanı haqqında danışacağıq. Ona qeyd edim ki, bu mühitlər haqqında ilk öncə nəyi bilmək lazımdır? Bu mühitlərdə yük daşıyıcılar hansı zərrəciklərdir? Keçən dərsdən bilirsiniz ki, bütün yəni maddədə elektrik cərəyanının yaranması üçün 3 üç dənə zəruri şərt olmalı idi. 1. sərbəst yük daşıyıcılar olmalıdı. 2. naqilin uçları arasında potensial fərqi olmalı və ya elektrik sahəsi olmalı ki, yüklü zərrəciklərə müəyyən F=qE qüvvəsi ilə təsir etsin. 3. dövrə hissəsi və ya birləşdirici naqirlər qapalı olmalıdı. Əvəlcə metallardan başlayaq. Metallarda elektrik cərəyanı sərbəst elektronların nizamlı hərəkətindən ibarətdir. Bəs metallarda müsbət yükləyicilər yoxdur ki, yəni ancaq sərbəst elektronlar cərəyan yaranmasında iştirak edir. Bəs müsbət ionlar nə iş görür? Deməli bilirik ki, neytral metal atomları ən azı bir elektron itirməklə gözləri müsbət iona çevrilir və kristal qəfəsin düyün nöqtələrində rəqsi hərəkət edirlər. Elektronlar isə sərbəst elektronlar isə elektrik cədayan yaranmasında iştirak edir və elektronlar hərəkət edən zaman e, kristal e, daha doğrusu kristal qəfəsin düyünlərindəki müsbət ionlarla toqquşurlar və müqavimət yaranır. Təcrübələr göstərir ki, metalları qızdırdıqda onların müqaviməti və xüsusi müqaviməti artır. Deməli R bərabərdir R0 vurulsun 1 + alfa T və ya R0 vurulsun 1 + alfa delta T şəklində yazılır. Həmçinin xüsusi müqavimət də rho bərabərdir rho0 vurulsun 1 + alfa T və ya rho0 vurulsun 1 + alfa delta T şəklində tapılır. Deməli burada R0 0 dərəcə Selsidəki müqavimətdir. R istənilən T temperaturdakı müqavimətdir. Ro 0, 0 dərəcə Selsidəki xüsusi müqavimətdir. Ro isə T temperaturdakı müqavimətdir. Burada alfa isə müqavimətin temperatur əmsalı adlanır. Müqavimətin temperatur əmsalı nədir? O Ə, yəni müqavimətin temperatura misal ədədi qiymətlə naqili 1 dərəcə C və ya 1 K qızdırıldıqda onun ə, müqavimətinin nisbi dəyişməsinə bərabər olan kəmiyyətdir. Demək yuxarıda görürük ki R = R0 * (1 + αT) düsturundan görürük ki müqavimət temperaturdan xəttə asılıdır. Həmçinin xüsusi müqavimət də temperatur artdıqca artır. Deməli, yuxarıdakı ifadələrdən istifadə etməklə alfa-nı tapa bilərik. Möhtəzəni vurubsaq, alfa bərabərdir r - r0 bölünsün r0t və ya delta r bölünsün r0t şəklində yaza bilərik. Yuxarıdakı qrafiklə diqqət eləsək, görürük ki, e, burada fi, deməli, bucağının qarşısındakı katet delta r'dir. Bitişik katet isə t'dir. Deməli delta r bölünsün t'nin əvəzinə nə yaza bilərik? Tangens fi, fi yaza bilərik. Onda alfa bərabərdir tangens fi bölünsün r0. Eyni şeyi ro üçün də yaza bilərik. Bura e, delta ro da yaza bilərik. Onda delta ro bölünsün t də bizə nəyi verə? Tangens fi ni verər və alfa bərabərdir tangensfi bölünsün ro 0 olar. Təmiz metallar üçün müqavimətin temperatur əmsalı həmişə müsbət ədəddir, 0-dan böyükdür və qiyməti alfa bərabər 1 bölünsün 273 1 e, böl dərəcə C və ya 273-də 1 1 e, bölünsün Kelvin şəklində olur. Təmiz metallardan hazırlanan müqavimət Termometrləri çox yüksək və çox aşağı temperaturları ölçməyə imkan verir. Əsasən də 90 Kelvin ilə -300 Kelvin arasında. Metal naqilləri soyudan zaman onların xüsusi müqaviməti azalır. E, Metallar üçün temperaturun elə bir qiyməti var ki, həmin temperatura qədər metali soyudan zaman müqavimət kəskin birdən-birə sıfıra qədər azalır. Deməli həmin temperatur, eee, böhran temperaturu adlanır. Böhran temperaturundan aşağı temperaturlarda keçiricilik ifrat keçiricilik adlanır. Yəni bu hadisə ifrat keçiricilik hadisəsi adlanır. Maddələr isə ifrat keçicilər adlanır. Bəzi testlərdə siz müqavimətin, xüsusi müqavimətin temperaturdan asılılığını bu şəkildə də görə bilərsiniz. Hollandiyalı fiziki Kamilik Ones Civani, maye civənin soyudan zaman belə bir hadisəni kəşf etmişdir və o civə üçün böhran temperaturunun qiymətini 4.1, bəzən 4.15 K-in şəkində də qiymətini görə bilərsiniz. Deməli, ifrat keçiricilərin müqaviməti 0-a bərabər olduğundan, onlardan cərəyan keçərkən istilik ayrılmır. İfrat keçicilərdə bir dəfə yaradılan cərəyan uzun müddət dəyişməz qalır. Bunu da diqqətinizdə saxlayasınız. Deməli, ikinci mühit elektrolitlərdə elektrik cərəyanıdır. Təcrübələr göstərir ki, distilla olunmuş su elektrik cərəyanı keçirmir. Çünki onda sərbəst yükdaşıyıcılar yoxdur. Suyun içərisinə duz, turşu, qələvi atdıqda, deməli burada ə elektrik cərəyanı keçirən bir mühit yaranır. Məsələn, suya az miqdarda hər hansı duz, məsələn, mis(II) xlorid atdıqda suda sərbəst yükdaşıyıcılar, müsbət və mənfi ionlar yaranır. Deməli, mis(II) xlorid deməli mis müsbət və xlor mənfi ionlarına parçalanır. Neytral molekulların suda parçalanması zamanı müsbət və mənfi ionların Əmələ gəlməsi elektrolitik disosiasiya adlanır. İonlara ayrılan molekulların n iz sayının molekulların ümumi sayına n-ə olan nisbətinə isə disosiasiya dərəcəsi deyilir. Disosiasiya dərəcəsi alfa hərfi ilə şarhl olunur. n i bölünsün n, yəni ionların sayının ümumi molekulların sayına olan nisbətinə bərabərdir. Disosiasiya dərəcəsinin vahidi yoxdur. Diqqət edin, disosiasiya dərəcəsi nədən asılıdır? Disosiasiya dərəcəsi məhlulun konsentrasiyasından, həll edicinin direktiv nüfuzluğundan və temperatordan asılıdır. Temperatur artdıqca disosiasiya dərəcəsi də artır. Suda məhlulları və ya ərintiləri elektrik cəyanı keçirən maddələrə elektrolitlər deyilir. Duz turşu gələvinin suda məhlulları deyə bilərik. Burada elektrik cərəyanı müsbət və mənfi yolların nizamlı hərəkətindən ibarətdir. Elektrolitləri qızdırdıqda metallardan fərqli olaraq xüsusi müqavimət azalır. Elektroidlər üçün alfa mənfi ədəddir. Ee, metal naqillər və elektroidlər üçün Ohm qanunu ödənilir. Deməli, birinci qrafikdə görürük ki, bu sol tərəfdəki metalları qızdırdıqca onların müqaviməti azalır gəldik onun um qalınına. E, metallarda cərəyan şiddətinin gərginlikdən hansı qrafiki koordinat başlanğıcından başlandığı halda elektrolitlərdə isə müəyyən bir gərginliyin qiymətindən başlayır. Buna bu gərginliyə də polarlaşma gərginliyi deyilir. Elektrolit məhlulundan elektrik cərəyanı keçərkən elektrodlar üzərində maddənin ayrılması prosesi elektroliz adlanır. Elektroliz qanununu Faraday kəşf etmişdir. Faradın elektroliz üçün birinci qanununa görə elektroliz zamanı elektrodlarda ayrılan maddənin kütləsi m cərəyan şiddəti və zaman hasilindən həmçinin yükün miqdarına düz mütənasib asılıdır. Burada k elektrokimyavi ekvivalent adlanır. Düsturdan görürük ki m q-dan i-dən tedən necəsidir? Düz asılıdır. Deməli, burada dedik ki, K elektrokimyavi ekvivalent adlanır. Ədədi qiymətcə elektroddan 1 kulon yük keçdikdə elektrod üzərində ayrılan maddənin kütləsinə bərabərdir. K = n/Q. Bəzən qarşınızda belə bir ifadə də çıxacaq. Q/m ifadəsi Hansı fiziki kəmiyyəti göstərir? Q/m xüsusi yükdür. Xüsusi yük. m bölünsün q isə elektrokimyavi ekvivalentə bərabərdir və ya onun ifadəsidir. Elektrokimyavi ekvivalentin BS-də vahidi kiloqram bölünsün kuluun və ya kiloqram bölünsün amper vurulsun saniyədir. Elektrokimyəvi ekvivalent elektroddan keçən yükün miqdarından, cərəyan şiddətinin qiymətindən, həmçinin daşınan maddənin kütləsindən asılı deyil. K-m-n-Q-dən, i-dən, t-dən asılı deyil. Və Bə, bəs nədanə asılıdır? Maddənin elektrokimyəvi ekvivalenti ionun kütləsinin onun yükünə olan nisbətinə bərabər olub, molyar kütləyə düz, valentliklə kütmə tənasüb aslıdır. Deməli, burada hansı bərabərlikdən istifadə olunub? M0i ionun kütləsi bərabərdir molyar kütlə bölünsün na, bir də ionun yükü q0i bərabərdir n vurulsun e ifadələrini nəzərə almaqla tapmaq olar. Burada dedik ki, m molyar kütlədir, n isə valentlik. Ya yəni, nə k molekuldən düz, valentlikdən təshasilədir. Ümümləşmiş halda elektroliz qanununu aşağıdakı kimi yazmaq olar. N bərabərdir k-nın əvəzinə baxın, bu ifadəni yazırıq. 1 bölünsün e n bölən e vurulsun it şəklində yaza bilərik. Elementar yükün, elementar yük nədir? e. Təbiətdə tapılan ən kiçik elektrik yüküdür. Elementar yükün Avogadro ədədinə hasili Faraday sabiti adlanır. Molla kütlənin molla kütlənin valentliyə olan nisbəti isə maddənin kimyəvi ekvivalenti adlanır. Elektroddan keçən yükün miqdarı Faraday sabitinə bərabər olarsa, elektrod üzərində ayrılan maddənin kütləsi ədədi qiymətcə kimyavə ekvivalentə bərabər olur. Buradan da elektrolizin ikinci qanunu alınır. K bərabərdir x bölünsün f. Elektrodlarda ayrılan maddənin kütləsi elektrodun məhlula batma dərinliyi ilə düz, elektrodlar arasındakı məsafədən isə təs asılıdır. Yəni yuxarıq qaydaq burada elektrolitik banların içərisinə diqqət eləyək. Deməli Batma dərinliyi burdan gördüyünüz kimi h'dir. Elektrodlar arasındakı məsafə isə l'dir. H artdıqca, yəni batma dərinliyi artdıqca, üzərində toplanan maddənin kütləsi artar. L artdıqda isə kütlə azalır. Yəni m h-dan düz mütənasibdir deyəcəyik, m l-dən tərs mütənasibdir deyə bilərik. Yəni l artanda kütlə azalır aş artanda isə ayrılan maddənin kütləsi artar. Elektroidlər üzərində m kütləli maddənin ayrılması üçün sərf olunan enerji, yəni W, QU düsturu ilə tapılır. Buradanda Q-nun əvəzinə, Q-nun əvəzinə nə yaza bilərik? m bölünsün k yaza bilərik. Deməli, elektroidlərdə ə elektrik cərəyanı haqqında bu qədər. İndi isə qazlarda elektrik cərayanına baxaq. Qazlar bildiyiniz kimi adi halda dielektrikdir. Yəni burada sərbəst yük daşıyıcılar yoxdur. Qazlarda elektrik cərayanının keçməsi üçün onu ionlaşdırmaq lazımdır. Və biz bilirik ionlaşma nədir? Neytral atomdan elektronun qopması və ya elektronu birləşdirməsi. Elektron qopursa müsbət iona çevrilir atom, neytral atom elektron birləşdirərsə mənfi iona çevrilir. Bəs qazları ionlaşdırdıqda burada hansı yük daşırcılar yaranır? Təbii ki, qazlarda elektrik cərəyanı həm elektronların, həm də müsbət və mənfi ionların hərəkəti nəticəsində yaranır. Mən həmişə şagirdlərə deyirəm ki, qazlarda elektrik cərəyanı danışanda üçü birində Nescafe-ni yadınıza salın. Yəni üçü birində dediyimiz nədir? Müsbət ion, mənfi ion və elektron. Üçü birində. Deməli biz metallarda dedik ki, yük daşıyıcılar sərbəst elektronlardır. Elektrolitlərdə isə dedik ki, müsbət və mənfi ionlardır. Qazlarda isə hər üçü elektrik cərayanında yaranmasında iştirak edirlər. Qazlarda cərayan şiddətinin gərginlikdən asılıq qrafiki, buna nə deyirik? Volt amper Xarakteristikası baş hərflərini yazıram. Vax volt amper xarakteristikası. Qrafikdən görünür ki, gərginliyi U1 qiymətinə qədər artıranda cərəyan şiddəti artır, maksimal qiymətinə çatır. Sonra isə U1 qiymətindən U2 qiymətinə qədər artırdıqda isə cərəyanın qiyməti dəyişmir. Deməli cərəyan doyma halına keçir. U2 qiymətindən sonra yenidən cərəyan artmağa başlayır. Xarici ionlaşdırıcının təsiri kəsildikdən sonra deməli e, cərəyan azalırsa və ya xarici ionlaşdırıcının təsiri ilə yaranan e, boşalma qeyri-müstəqil qaz boşalması adlanır. Yəni qazlardan elektrik cərəyanının keçməsi hadisəsi bildiyimiz kimi qaz boşalması adlanır. Əgər xarici tə, ionlaşdırıcı təsir bu nə ola bilər? Yüksək temperatur ola bilər, güclü elektrik sahəsi ola bilər şu halamı ola bilər və s. Bunlar ionlaşdırıcı təsirlərdir. Onların təsir kəsildikdən sonra cərəyan azalırsa, kəsilsə, demə bu qeyri müstəqil qaz boşalmasıdır. Qrafikdə O-dan B-yə qədər olan hissə qeyri müstəqil qaz boşalmasına uyğun gəlir. Burada AB hissəsinə uyğun gələn cərəyan hansı ki, qiyməti dəyişməyib, ona da nə deyilir? Doyuma cərəyanı deyilir. Doyuma cərəyan şiddətinin qiyməti i doyma EN EMV şəklində tapılır. Yəni burada vahid zamanda dediyimizə görə T ni yazmamışıq. T1-dir yəni. Burada N ionlaşdırıcının vahid zamanda, yəni 1 saniyədə yaratdığı ion cütlərinin sayıdır. V qazın həcmi, N vahid həcmdə olan, olan yaranan ion cütlərinin sayıdır. Xarici ionlaşdırıcının təsiri olmadan baş verən boşalma müstəqil qaz boşalması adlanır. Grafikin BC hissəsi, hansı ki, aşağıda göstərmişdik, baxın, BC hissəsi bura müstəqil qaz boşalmasına uyğundur. Xarici ionlaşdırıcının təsiri olmadan baş verən boşalma müstəqil qaz boşalması adlanır. Bir daha təkrir edirəm. Elektronların kinetik enerjisi, deməli biz qazı ionlaşdırdıq və orada elektronlar əmələ gəldi. Elektronların enerjisi kifayət qədər, kinetik enerjisi kifayət qədər böyük olarsa, Həmin elektronlar qarşısına çıxan neytral molekullardan da əlavə elektronlar qopardır və müsbət ionları yaradır. Deməli, elektronların ə, qazın neytral molekulundan əlavə elektron qoparması üçün lazım olan enerji ionlaşma enerjisi deyilir. Bunun üçün şərt necə olmalıdır? Elektronun qazandığı kinetik enerji elektis sahəsində ionlaşma enerjisindən böyük və ya bərabər olmalıdır. Bəs ionlaşma enerjisi nədanəsidir? Yalnız qazın növündən asılıdır. İki toquşma arasındakı məsafədən, yəni L-dən, e, sürətdən, elektronun sürətindən asılı deyil. Hətta hesablamalarda, burada aşağıda da göstərəcəm, e, iki arzı toquşma arasında elektronun qazandığı enerji EEL və ya EU şəklində də təffa ola bilər. Deməli burada sürətli elektronlar dedi ki, öz yolunda sürətli elektrondur, öz yolunda qarşısına çıxan neytral atomlarla toqquşur, onları zərbə ilə ionlaşdırır. Neytral atomdan elektron qopur, bir əvvəlki elektron bir də müsbət ion yaranır. Deməli, burada E dedik elektrik sahəsinin intensivliyidir. L elektronun sərbəst qaçış yolunun uzunluğu da dillər iki toquşma arasındakı məsafə də demək olar. Müstəqil boşalmanın 2 səbəbi var. Bunlara xüsusi diqqət eləyin. 1. Zərbə ilə ionlaşma. Yəni elektronlar kifayət qədər kinetik enerjisi böyük olan elektronlar qarşısına çıxan neytral atomlarla toquşur, oradan elektron qopardır. Bu şəkildə elektron say artır. İkinci səbəb nədir? Müsbət ionların katodun səthinə vurduğu zərbələrin nəticəsində katoddan elektronların qopması hadisəsi nəticəsində elektronların sayı artır, yəni elektron seli əmələ gəlir. Müstəqil qaz boşalmasının növləri 4 növ var: 1 alovsuz, 2 qırıltılı, 3 göz boşalması, 4 taç boşalması. Alovsuz boşalma Aşağı təzyiqlərdə şüşə boru daxilindəki anod və katod aralığında işıqlanan zolaq şəklində müşahidə olunur. Bu boşalmadan işıq mənbəyi kimi hər də istifadə olunur, reklam borularında geniş istifadə olunur. Boruya vurulan qazın növündən asılı olaraq burada fərqli işıqlanmalar müşahidə olunur. Məsələn, boruya neon qazı vurulubsa, qırmızı rəngdə görünüş şüalanma, argon qazı vurulubsa, yaşıl-mavi rəngdə Şaqlamaq müşahidə olunur. Qızılcın boşalması qızılcın boşalması havada elektrodlar arasında yüksək gərginlik olduqda baş verir və nazik ziqzak formalı işıqlı kanallar dəstətsiz şəkildə müşahidə olunur. Belə boşalmaya biz harda rast gələ bilərik? Sintetik geyimi çıxarın vaxt və ya elektriklenmiş elektrofon maşınının konduktorlarını bir-birinə yaxınlaşdıran vaxt qızılcımın əmələ gəlməsini, tufanlı havada şimşəyin yaranmasını nümunə göstərə bilərik. Sonra gös boşalması, cəryan mənbəyinə qoşulan 2 kömür elektrodu bir-birinə toxundurub sonra araladıqda onlar arasında çox parlaq göv şəklində işıqlanma müşahidə olunur. Bu boşalmada cəryan şiddəti çox böyük qiymət alır. Göz boşalmasının səbəbi yüksək temperatura qədər qızmış katodlar arasında havanın ionlaşmasıdır. Yəni elektrik boşalmasıdır. Göz boşalmasından harda istifadə olunur? Elektrik qaynaq işlərində, kino proyektorlarda istifadə olunur. Gəldik müstəqil qaz boşalmasının növlərindən biri olan tac boşalmasına. Tac boşalması iti uzduqlu yüklü naqillərin ətrafında yaranan, deməli, güclü elektrik sahəsinin təsiri ilə havanın elektron zərbəsi ilə yonlaşmasıdır. Havanın ionlaşması naqilərin uclarında işıqlayan tac formasında müşahidə olunur. Tac boşalması yüksək gərginlik xətlərinin yaxınlığında daha çox yaranır. Qismən və ya tamamilə ionlaşmış qazab plazma deyildir. Plazmada ionlaşmış atomların sayının n_i ümumi atomların sayına n olan nisbətinə plazmanın $\text{n}_e$ deyilir ionlaşma dərəcəsi deyilir. N0 ionlaşmamış atomların sayıdır. Düstur ə, əvvəldə gördünüz kimi disosiasiya dərəcəsinin düsturuna bənzərdir. Burada fərqləndirmək üçün k həfi ilə də işarə etmək olar. E, plazma alçaq və yüksək temperaturlu ola bilər. O yüksək elektrik keçirmə xassəsinə malikdir. Plazma bu xassəsinə görə ifrat keçicilərə çox yaxındır. Plazma kainatda geniş yayılıb. Günəş və digərlı ulduzlar onların atmosferi yüksək temperaturlu plazmadan ibarətdir. Növbəti mühit vakumda elektrik cərəyanıdır. Vakumda elektrik cərəyanı qızdırılmış katodun buraxdığı elektronlar serindən ibarətdir. Ə dəyərlı izləyicilər bunu diqqət eləyin, hansı 2 mühitdə Yüxta sözlər yalnız sərbəst elektronlardır, soruşulsa, yalnız sərbəst elektronlar metallarda və vakumda. Digərlərində məsələn elektrolitlərdə müsbət və mənfi ionlar idi, qazlarda müsbət mənfi ion, həmçinin elektronlardır. Vakumda isə yalnız sərbəst elektronlardır. Qızdırılmış metalların özlərindən elektron buraxması hadisəsinə termoelektron emissiyası deyilir. Həmin elektronlara isə qopan elektronlara isə termoelektronlar deyilir. Elektronun metaldan çıxa bilməsi üçün onun kinetik enerjisi, yəni elektronun metalı tərk edə bilməsi üçün onun kinetik enerjisi çıxış zinə böyük və ya bərabər olmalıdır. Deməli, burada a çıxış çıxış zinidir. Çıxış zinin vahidi elektronvoltlarla da göstərilir. 1 elektronvolt 1.6 10^-19 oldu. Bazen mega elektron volt da verilebilir. Mega on üstü altı olduğuna göre bir tam onda altı, on üstü menfi on üç coğla beraberdir. vakum cihazlarına keçək. İş prinsipi termoelektron emis əsaslanan esaslanan katod ve anoddan ibaret. iki elektrodlu ıı, vakum balonu demeli vakum diyordu veya iki elektrodlu elektron lampası adlanır. Şəkildə vakum diyodu və onun şərti işarəsi göstərilib. Burada deməli iki elektrod var: anod və katod. Bir də katodu qızdılmaq üçün közəlmə telindən istifadə olunur. Deməli, vakum diyodunda elektronlar yalnız bir istiqamətdə, yəni katoddan anoda doğru hərəkət etdiyinə görə, əksinə qoşulduqda, məsələn, belə deyək də, anodu anod müsbət, katod mənfiyə qoşulur. Bura yazıram müsbət. Deməli burada elektrik sahəsi intensivliyini təsvir eləməyə çalışıq. Katoda qızdıranda burdan elektronlar götür və elektrik sahəsinin təsiri ilə həm elektronlar sürətlənir, gedir anoda dəyir və anod cərəyanı yaranır. Anodu mənfiyə qoşsaq, katodu müsbətə qoşduqda isə Deməli, bu elektroliz sahəsi intensividir. Elektronlar qopsa belə nenilər gedib anoda çata bilmirlər. Çünki anod mənfi olduğuna görə elektronları geri təhdil, katod müsbət olduğuna görə elektronları özünə cəlb edir və cərəyan keçmir. Bu tərs keçittir. Vakum diodunun bu xassəsindən istifadə etməklə dəyişən cərəyanı düzdəndirirlər. Düz qorşanda cərəyan keçir kas keçəndə isə cərayan keçmir. Deməli, burada da eee doyma cərayanının qiyməti eyni düsturla tapılır. Sadəcə burada n 1 saniyədə katottan qopan elektronların sayıdır. Deməli, vakum diodunda cərayan şiddətinin gərginlikdən asılı qrafiki şəkildə gördünüz kimidir. Temperatur nə qədər böyük olarsa, doyma cərayanının qiyməti də böyük olar. Toyma cərəyanının qiymətini yüksəltmək üçün, yəni artırmaq üçün katodun temperaturunu artırmaq lazımdır. Digər vakum cihazına nümunə olaraq elektron şüa borusunu göstərə bilərik. Elektron şüa borusu nazik elektron selini sürətləndirərək elektrik siqnallarını işıq siqnallarına çevirən qurğudur. O, uzun illər kompüter, radelokator, elektron mikroskop, televizor və başqa mühüm Başka cihazlar mühim hisselerinden biri olup Elektron şarj borusunun hisseleri Elektron topudur. Hansı ki onu kızdıranda bu katorttan Elektronlar kopur. Anod e, ve kandensaatörler sistemi Elektron seli ekran Burada şekilde bunları görürük. Bu elektron topudur. Kızdıranda demeli oradan Biraz e, hmm, Burada gösterebilir miyim? Elektron topudur. Buradan elektronlar kopur. Nazik elektron seli anodlar vasitəsilə sürətləndirilir. Gördüyünüz kimi 3 və 4 kondensatorlar sistemidir. 3 kondensatorları üfüqi vəziyyətdə qoyulub lövhələri, 4 isə şaquli vəziyyətdə. Onlar şüanın istiqamətini müəyyən etmək üçün elektron cəlini yönləndirmək üçün istifadə olunur. 6 isə ekrandır. Ekranın içərisinə xüsusi luminofor maddə çəkilir. Elektron cəli onunla toqquşan zaman rentgen şüalanması baş verir və Elektrik siqnalları işıq siqnallarına çevrilir. Deməli, elektron şüa borusunun da iş prinsipi termoelektron emissiya hadisəsinə əsaslanır.